Gürcüstanda Azərbaycanlılar və ermənilər arasında kütləvi dava olub. Bu barədə Sputnik xəbər yayıb. Bildirilir ki, hadisə Ninotsminda bələdiyyəsinin Toriya kəndində baş verib. Davanın milli deyil, məişət zəminində baş verdiyi vurğulanıb. Belə ki, Malqaranın qonşu örüş sahəsinə girməsi ilə iki tərəf arasında münaqişə başlayıb. Hadisə ilə əlaqədar bir neçə nəfər saxlanılsa da, artıq onların hamısı buraxılıb.